Salam əziz izləyicilərim. Bugün mən badımcanla çox ləzzətli bir yemək hazırlayacağam. Videolarımın davamı üçün bəyən düyməsini basıb abunə olmağı unutmayın. Keçə hazırlanmasına bunun üçün bizə lazım bir ədəd yer kökü. Yer kökünü mümkün qədər incə belə xırda doğruyuram. Biber lazımdır. Bir yaşıl balaca yaşıl biber, bir də iri qırmızı biber götürmüşəm. Biberləri də eyni bu qayda ilə belə doğruyuram. 2 ədəd soğanı da xırda-xırda doğruyuram. Soğanı istəsəz ət maşından da keçirə bilərsiniz. Pomidorların qabığını soyuram. Pomidor da yenə bu cür belə xırda doğruyuram. Tavaya yağ əlavə elədim. Soğanı da bura əlavə edirəm. Biraz belə qızardacağım. Soğan biraz belə qızaran vaxtında bura əti əlavə edirəm. Burada yarım kilo orta yağlıqda mal ətidir. Bir çay qaşığı duz əlavə elədim. Yarım çay qaşığı qırmızı toz biber. Bir damcı da sarı kök əlavə elədim. Biraz belə qarışdırıram. Pomidoru buraya əlavə edirəm. Və bir xörək qaşığı bura tomat əlavə edirəm. Bunları qəşəng qarışdırıb qapağını örtəcəm, qoyacam qəşəng pişsin, pomidor da biraz ərisin. Bu cür belə bişən vaxtında bura yer kökünlə biberləri əlavə edirəm. Haradasa bir 2 dəqiqə tavada saxlayıram. Yer kökünlə biber çox da yumuşalmasın. Badımcanı doğruyuruq. İri badımcan götürmüşəm. Badımcanı biraz belə qalın doğruyuram. Tavaya ilk öncə badımcanları yığıram. Əti gözə yarı 2 hissəyə bölürəm. Badımcanın üzərinə bu cür belə əlavə edirəm. İkinci qat yenə də belə dilimlənmiş badımcanı yığıram. Üzərini də ətlə belə örtürəm. Duzunu əlavə edirəm. Qapağını örtürəm, qoyuram vamodda bişməyə. Baxın, bu cür belə çox ləzzətli, çox dadlı bir yemək alınır. Qazın, yeməyimiz tam hazırdır. Qazın üzərindən götürəndən sonra zövqə görə üzərinə sarı pendir əlavə edirəm. Bu, yemək tam hazırdır. Bu zövqə görə bunu əlavə edirəm. Biraz da narın doğranmış keşniş əlavə edirəm. Çox möhtəşəm dadı olur. Çox ləzzətli bir yemək alınır. Siz də hazırlayın. Nuş olsun. Videolarımın davamı üçün bəyən düyməsini basıb abunə olmağı unutmayın.